أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين. Allah'ın salamı, rahmeti ve bereketi olsun her birinizin üzerine. İnşallah bugünkü söhbətimizdə İmam Hüseyin Aleyhisselamın bir hədisindən də inşallah danışacağıq və bu hədisdə biz bu söhbətimizdə inşallah bir kəlmə var. İnşallah o kəlmə haqqında danışacağım və o kəlməni siz bu söhbət əsnasında bir neçə dəfə eşidəcəksiniz. O kəlmə istidrac kəlməsidir. İstidrac. Nədir bu kəlmə? İmam Hüseyin Aleyhisselamın hədisi nədir? İnşallah deyək, inşallah deməyə çalışaq. Allah da güc qüvvət versin. Qalə İmam Hüseyin Aleyhisselam: Allahümme la testedricni bil ihsan ve la tuaddibni bil bela. Buyurur ki, Allah'a dua eləyir, Allah'a xitab eləyir, münacat eləyir. İlahi, məni nemət və ihsanlarla tədricən məhv olanlardan qərar vermə və məni bəlalarla tərbiyə etmə. Burada hədis iki dənə hissədən ibarətdir. Birinci hissəsində deyir ki, ilahi, məni nemətlərlə yavaş-yavaş məhv olanlardan qərar vermə, tədricən məhv olanlardan qərar vermə. Yəni, səndən uzaqlaşaraq məhv olanlardan qərar vermə və məni bəlalarla tərbiyə eləmə. İmam Hüseyin Aleyhisselamın bu duası bizə öyrədir ki, bəzən nemət də insan üçün imtihan ola bilər. İnsan günah eləyir, günah eləyən insan nemətə sahibdir. Məsələn, malı var, dövləti var, sağlığı var, nemət sahibidir. Bəzən var belə insanlar. Bu o demək deyil ki, onlar Allahın razılığını qazanıblar, Allah onlara bunu verib. Və bu o demək də deyil ki, bir adam çətinlik içərisindədir, o da Allahın nəzərindən uzaqdadır. Yox, belə deyil. Dua başlayır: Allahümme la testedricni bil ihsan. İlahi, məni ihsanlarla, nemətlərlə yavaş-yavaş, tədricən məhv olanlardan qərar, dərəcə mənasındadır. Yəni, dərəcə pisə doğru gedənlərdən qərar vermə. Allah insana nemət verməyə davam edir. İnsan günah eləyir, tövbə eləmir, Allah yenə nemətini verir. Bu, insan da elə zənn edir ki, elə hər şey qaydasındadır. Elə zənn edir ki, Allah bundan razıdır ki, cəmaata, belə deyək, bəla gələndə buna nemət gəlir. Və o belə zənn eləyə, bir də görür ki, uçurumun kənarındadır və uçurumdan artıq düşür. Allah razı olsun. Və insan da nəyə görə bu cür nəzərlə edir? Çünki ona bəzi nemətlər gəlir. İmam Hüseyin Aleyhisselam deyir ki, ilahi, bu nemətlərlə mən aldanmaq istəmirəm. Məni o şəxslərdən qərar vermə ki, bu nemətləri görüb aldansın. İlahi, davamında buyurur, ilahi, məni bəlalarla da tərbiyə eləmə. Mən bəla ilə tərbiyə olmaq istəmirəm. Mən müsibətlə islah olmaq istəmirəm. Mən elə xoşluqla, könüllü olaraq mən düz yola gəlmək istəyirəm. Mənim bəlaya düçar olum, sonradan səhvimi anlayım, elə gəlmək istəmirəm. Mən istəyirəm elə mənə mərifət verəsən, mənim qəlbimə ilham eləyəsən, mənə xoşluqca başa salasan, mən gələm. Başa qapaz vura-vura gəlmək istəmirəm. Allah Teala Qur'an-ı Kerimdə
buyurur ki, istidraca aid, nemət içərisində olub, Allahı da unudanlara aid deyir ki, onlara edilən öyüdləri unutduqları zaman, biz onlara hər şeyin qapılarını açdıq. Diqqət edirsiniz. فَلَمَّا نَسُوا مَا ذُكِّرُوا بِهِ O zaman ki onlar onlara edilən nəsihətləri unutdular. Nə oldu ondan sonra? فَتَحْنَا عَلَيْهِمْ أَبْوَابَ كُلَّ شَيْءٍ Onların üzərinə hər şeyin qapılarını açdıq. Nimət qapılarını açdıq onların üzərinə. Həttə İzə fərihu bimə utu və nəhayətdə verilən nemətə görə sevindilər. Verilən nemətə görə sevindikləri zaman əxaznəhum bəğtətəh verdiyimiz nemətə sevindilər və həmin anda onları qəfil yaxaladıq. Qəfil onların, belə deyək, yaxaladıq, onların işinə baxdıq. Bir də ayəni oxuyuram, çox maraqlı ayədir. Onlara edilən öyüdləri unutduqda, biz onlara hər şeyin qapılarını açdıq. Nəhayət verilən nemətlərə sevindikləri vaxt, onları qəflətən yaxaladıq. Başqa bir ayədə buyurur ki, سَنَسْتَدْرِجُهُمْ مِنْ حَيْثُ لَا يَعْلَمُونَ Biz onları özlərinin də bilmədiyi yerdən tədricən əzaba yaxınlaşdıracaq. Tədricən, yavaş-yavaş onlar elə bilirlər ki, nemət içərisindədirlər. Onlar elə bilirlər ki, hər işləri yaxşı gedir. Hər yerdə onlara yaşıl işıqdır. Nə bilim, gözün üstündə qaş var, qaşın üstündən göz var, bunu deyən yoxdur onlara. Amma onlar yavaş-yavaş məhvə doğru gedirlər. Belə bir hikməti kəlam var ki, Rubbə mun'imin aleyhi mustədracun bin ni'am Elə insanlar vardır ki, onlara verilən nemətlər əslində onları tədricən məhvə aparır. Başqa bir hikməti kəlamda buyurur ki, əgər o zaman ki görsən, Allah sən günah etdiyin halda nemətlərini artırır, sən günah eləyirsən, Allah verir. Sən günah eləyirsən, işlərin yolunda gedir. Qorx günah. Qorx. Neydən qorxan? İstidracdan qorx. Tədricən məhvə doğru gedirsən. İmam Hüseyin əleyhissalamın duası da elə bizə bunu çatdırır. İnsan bəzən elə bilir ki, hər şey yolundadır, yaxşıdır, günah eləyir, öz işindədir, buna dəyən yox, günahları ardıcıl gedir, günahları da yolunda gedir, arxayındır. İnsan belədir də, hər işi yaxşı gedəndə narahat olmur. O ki, yaxşı işi dara düşdü, əlin açır, onda da mələklər deyir ki, bu səs bizə tanış deyil. Varlıqda bu səsin səsini eşitmirdi, bu kəsin səsini eşitmirdi. Yoxluğa düşüb, ahuzar eləyir. İnsan elə bilir ki, işi yaxşı gedəndə, var dövləti artanda, hörmət qazananda, elə bilir ki, Allahın yanında da hörmətlidir. Daha bilmir ki, bəzi neymətlər onu əzaba aparır. Ona görə insan bəzən özün təhlükəsiz hiss eləyir. Bu hiss onu hesab verməkdən uzaqlaşdırdığını zənn elətdirir. İmam Hüseyin əleyhissalam da buyurur ki, bizə öyrədir ki, neymətin ardınca şükür və təvəzzökarlıq artmalıdır. Nəinki arxayınlıq, nəinki heç ölməyəcəkmiş kimi yaşamaq olmamalıdır. Əks halda insan nə qədər qalxırsa, düşməyi o qədər sərt olacaq. Baxın, mən 2 ayədə oxumaq istəyirəm sizə və çox vaxtınızı almaq istəmirəm. Allah Teala Quranda buyurur ki, Ali İmran surəsinin 178-ci ayəsində Bismillahirrahmanirrahim وَلَا يَحْسَبَنَّ الَّذ۪ينَ كَفَرُوا أَنَّمَا نُمْلِي لَهُمْ خَيْرٌ لِأَنفُسِهِمْ إِنَّمَا نُمْلِي لَهُمْ لِيَزْدَادُوا إِثْمًا
və ləhum azabun muhin. Buyurur ki, kafirlər elə güman etməsinlər ki, onlara verdiyimiz möhlət, onlara verdiyimiz vaxt onların xeyrinədir. Biz onlara yalnız günahlarını artırmaları üçün möhlət veririk. Onlar üçün alçaldıcı bir əzab vardır. Bu ayəni həm də bilirsiniz kim harada oxuyub? Bu ayəni həmçinin xanım Zeynəb Yezidin sarayında oxuyub. Amin. Kafirlər onlara verilən mühləti özlərinin xeyrinə zənn etməsinlər. Onlara vaxt verilir ki, onlar günahını daha da kamilləşdirsin, qiyamətdə əzabı da tam olsun. Tam olsun və onlar üçün ağrıdıcı, alçaldıcı əzab vardır. Başqa bir ayədə oxuyuram. Zərhum. Zərhum yəni imkan ver, qoy. Zərhum yə'kulu və yətəmmə'u və yulhihimul əməlu fəsəvfə ya'ləmun. Qoy yesinlər, qoy içsinlər, qoy bəhrələnsinlər, qoy uzun uzadı arzular onların başın qaçsın, tezliklə biləcəklər. Qoy əylənməklərində olsunlar, qoy öz keyflərində olsunlar. Nə olacaq? Tezliklə biləcəklər. Tezliklə biləcəklər. Baxın, Kərbəlada necə idi? Yezid və onun ətrafındakılar nemətlər içərisində idi. Dırnaqarası təbii ki. Nemət içərisində. Hakimiyyəti var idi. Yəni gücü, qüvvəti, qüdrəti dünya adına qüvvəti var idi, sərvəti var idi, ordusu var idi. Yezidin tərəfdarları, İbn Ziyadın tərəfdarı 30.000 nəfəri, qarşılarında 72 nəfər. Amin. Elə bilirdilər ki, Allah bizim nədir? Halbuki biz baxsaq tarixdə görərik ki, Peyğəmbərin ordusu belə, Peyğəmbər ordusu düşmənlə vuruşanda həmişə düşməndən az olub. Sayıca az olub, yəni sayın çoxluğu, Quranda var sayıları, onların sayılarının çoxluğu səni aldatmasın. Zaten buyurur ki, çoxları yalan danışırlar, çoxları küfr edirlər, çoxları fəsad edirlər, çoxları yolunu azırlar, çoxları başa düşmürlər. Çoxluq ölçü deyildir. Yezid və onun tərəfdarı elə bilirdilər ki, hələ biz neymət içərisindəyik. Halbuki neynədir? O neymət onların vəziyyətini daha da ağırlaşdırdı. İmam Hüseyin əleyhissalam zahirdə hər şeyini itirdi. Amma Allahın dərgahında neynədir? Qazandı. Belə bir nəzəriyyə var, nəzəriyyə. Bunu da deyim, inşallah bitirirəm. Belə bir nəzəriyyə var, buna qurbağa nəzəriyyəsi deyirlər. Qurbağa nəzəriyyəsi. Nədir? Çox maraqlı bir şeydir. Bəli, qurbağa. Deyir ki, qurbağanı atırsan qaynar bir qazanın içərisinə, qurbağa orada qalmır. Dərhal sıçrayır, qazandan çıxır çölə. Amma deyir ki, qurbağanı atırsan soyuq suyun içərisinə, soyuq qazanın içərisinə, onun qazanın altını yavaş-yavaş yandırırsan, yavaş xodda qoyursan, bam xodda qoyursan, su yavaş-yavaş qızır. Bəli. Qurbağa da elə zənn edir ki, elə yaxşıdır da, ilıq sudur, sonra isti sudur, rahatlaşır. Fərqinə varmır ki, bu rahatlıq hiss elədiyi bunu məhv eləyəcək. Və suyun qızmasına alışdığına görə yavaş-yavaş bir də görür ki, nə olur? Bəli, əti də bişdi, sümüyü də bişdi, oldu qurbağa şorbası. Və nə olur? Bununla da məsələ bitdi. Ona görə deyir ki, ilahi, İmam Hüseyin əleyhissalam buyurur ki, ilahi, Allahümmə lə tədricni bil-ihsan, ilahi, neymət və ihsanlarınla məni tədricən məhv olanlardan qərar vermə. İlahi, məni bəlalarla da ədəbləndirmə. Mən elə istəyirəm ki, yaxşı şeylərlə, gözəlliklərlə düzgün yola gəlim. Allah Teala'dan biz də bu duanı istəyirik və Allahdan amin deyirik. Allah Teala bizləri İmam Hüseyin əleyhissalamın yolunda olanlardan qərar versin. Daima bu yolda xidmət edib, bu yolda qozalanlardan, ömrümüzü də bu yolda fəda edənlərdən qərar versin. Amin, amin, amin ya Rabbel aləmin.